hər birinizi salamlayıram, əziz Kəlbəcərlilər, əziz Zülfüqarlılar, Qaragüneylilər, Keçili Qaya kənd sakinləri. Hər birinizi salamlayıram və bugün səhər-səhər Kəlbəcəri Zülfüqarlı kəndinin, Qaragüney kəndinin, Keçili Qaya kəndinin el qəbirstanlığındayım. Yəni biraz təhlükəlidir miniyə görə. Həm çox otluqdur. Baxıram məzarları ot basıb, məzarları dağıdıblar. Bax belə, Allah burada yatan əzizlərimizə rəhmət eləsin. Şəhidlərimiz var burada. 4 dənə şəhidimiz var. Allah şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Yəni niyyətim də budur ki, şəhid məzarlarını tapa bilsəm, yəni şəhidlərin məzarını ziyarət eləyəm. Qəbirstanlığı bax bu cür görürsünüz, başdaşların qırxlayıblar, nə bilim. Bir sözlə evlərimiz kimi, kəndlərimiz kimi qəbirstanlığı da xaraba qoyublar. Yəni belə desək bəlkə də düz çıxar. Allah şəhidlərimizə, Allah burada yatan əzizlərimizə, doğmalarımıza Allah hamısına rəhmət eləsin. Ruhları şad olsun, məkanları cənnət olsun. Burada gəldim. Bir məzara yaxınlaşıram. Bilmirəm kimin məzarıdır. Məhərrəm Bəndaloğlu məzarıdır, bax. Yəqin ki, gözüm zəif görür, ona görə yaxşı oxuya bilmirəm. 1908-1977-ci ildə rəhmətə gedib. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Bir məzar da var burada. Başdaşlarının çoxsunu tərsinə aşırıqlar. Otalaq basıb. Bir məzar da var. Yəni bunlar iki nəfərdilər. Oxumaq olmur. Oxumaq olmur məzarları. Allah rəhmət eləsin, yeri beşli olsun. Bir məzar da burada var. Ağacın dibində, ağac bitib böyründə. Bax belə. Əziz oğlu, oğlanlarına xatirə. Rüzəliyevə ad var. Bu da Advar nənənin qəbridir. Allah oğlan oğlu Davuddan xatirə. 1984-1884. Allah rəhmət eləsin. Yeri beşli olsun. Ceyran bibi. Advar nənənin məzarının üstündəyəm. Advar nənənin məzarının üstündəyəm. Bu biri məzarında daşın qırıflar deyin. O da demək, bu da Qədim Alı babanın məzarıdır.
İndicə tanıdım, tanıyabildim. Allah rahmet eylesin. Yeri behişt olsun, mekanı cennet olsun. Bu mezarda kiminsə üstünü qırıb aparıblar, baş daşını qırıb aparıblar. Bilmirəm kimindi. Xanım, adı xanımdır, övladlarından yadigar. Bəli. Sabahın xeyir, sabahın xeyir. Birazdan danışaram. Qəbirstanlıqda çəkiliş edirəm. Zəng eləyəcəm sabah bir dəqiqə. Bir dəqiqə zəng elə. Hə, burada qəbirstanlıqdayım. Dünən nə qəbirstanlıq? Hə, oldu. Oldu. Məzarlar var. Bir dəqiqə şahların məzarının yanına Allah rəhmət eləsin. Allah rəhmət eləsin, məkanı cənnət olsun, milli qəhrəman polis mayoru Şahlar Şükürov Əvəzoğlunun məzarının önündəyəm. Allah rəhmət eləsin cəmi şəhidlərimizə, məkanları cənnət olsun, ruhları şad olsun. Nəysə, sıxıntı dayam çox. Mən danışa bilmirəm, erməni çox pis vəziyyətə qoyub, çox pis vəziyyətə qoyub erməni qəbirsanlığı və yaxud bir az öncə dediyim kimi, kəndlərimiz kimi qəbirsanlığı da viran qoyublar, dağıdıblar. Yəni, bunların məqsədi məramı olub ki, təmiz bizim izimizi bu torpaqlardan silələr. Vay dedim, vay. Bu vəziyyətdədir. Məzarlar bu vəziyyətdədir.
Ondan oğlu bilmirəm bu kimdi. 70-də rəhmətə gedib. Oğlu Əliyev Tufandan xatirə. Allah rəhmət eləsin. Baxdım, başdaşların qırıblar. Köhnə başdaşların da yəni belə pis çıxmasın, oxumaq olmur. Bax budur vəziyyət. Qurbanov Qurban oxuya bilmirəm. Təmiz pozulub. Allah rəhmət eləsin. Hə, burada indi bir başdaşı var. Qırıqlar. Hə, bu əziz qardaşlar, əziz ellilərim, bu da Abşov Məhəmmədin məzarıdır. Məhəmməd babamın məzarıdır. Allah rəhmət eləsin cəm ölənlərimizə, şəhidlərimizə, imamlarımıza, peyğəmbərlərimizə. Bu Məhəmməd babamın qəbridir. Burada yazır 79 Səmədov, Abşovoğlu Səmədov. Oğlanları Abdulladan, Süleymandan, oğlanları Abdulladan, Salmandan, Süleymandan xatirə. Allah Abdulləhmədə rəhmət eləsin. Ruhu şad, məkanı cənnət olsun. Qurbətdə ölənlərimizə Allah rəhmət eləsin. Qurbət deyil, orada bizim vətəndir. Sadəcə məcburi köçkün düşdük, hərə bir diyara düşdük orada. Hərə bir yerdə rəhmətə getdi. Bir rayonda dünyasını dəyişdi. Yəqin ki, bu məzarlar bax, belə pozulubdur. Yəni bu məzarları